Allah-ı Rəhman-ı Rəhim. Hər vaxtınız xeyirli olsun. Əziz və hörmətli televiziya tamaşaçıları, Kanal 14 ekranlarında töhfələr verlişində sizləri yenidən xoş gördük. Allahutaala insanlara haqqı təbliğ eləmək, onları doğru yola yönəltmək üçün peyğəmbərlər göndərdi və bu peyğəmbərlərə peyğəmbərliklərini sübut eləyə bilmələri üçün möcüzələr ətihalədi. Peyğəmbərlərin ən sonuncusu Məhəmməd peyğəmbərdir ki, Allahın salamı onun və Əhləbeytin üzərinə olsun. Onun ən böyük möcüzəsi Qurani-Kərimdir. Qur'an-Kərimdə Pey Məhəmməd peyğəmbərdən öncə gəlmiş bir çox peyğəmbərlər haqqında bəhs edilir. Bəziləri peyğəmbərlərin məsum olmadıqlarına iddia etmək üçün bu ayələri istifadə edirlər. Bu ayələrdən biri də Yusif surəsi 24-cü ayədir. Bugünkü proqramımızda da bu ayə çərçivəsində danışacağıq. Söhbətimizə başlamaq üçün sözü Hacı Fariza verir. Hacı, xoş gəltdik. Çox sağ olun, Allah razı olsun. Hə, hə, sualımı başlamazdan əvvəl Yusuf surəsə 24-cü ayəni ilk öncə oxumaq istəyirəm ki, sizə və tamaşaçılarımıza da mövzu aydın olsun. Yusuf surəsə 24-cü ayədə buyurulur: And olsun ki, qadın Züleyxa onu arzuladı. Əgər Rəbbinin dəlilini görməsəydi, o da, Yusuf da onu arzulamışdı. İşte beləcə onu kötülükdən və fuhuşdan uzaqlaşdırırız. Muhakkak ki, o məhlis kullarımızdandır. Bəli. E, Yusif surəsi 24-cü ayədə belə keçir. E, bəzi insanlar bu ayəni istifadə eləyərək e, deyirlər ki, e, burada boyduluq ki, biz e, Yusifün önünü kəsdik, onu qoymadıq ki, e, nəziyyə edirlər. Fulşa fırş, gitsin. Bəli. Zəhmət olmasa bunu bizim üçün açıqlayardız. Bismillahir-Rahmanir-Rahim. Məndə salamlayıram sizi də təhəffəllər proqramının izləyicilərinin həm Kanal 4-ün izləyicilərinin hamısının Allah inşallah bütün işlərimizdə və fəqiyyət nəsib eləsin hamımızın. Sağ olun. Təbii ki Qurani Kərim Allah tərəfindən peyğəmbərə göndərilmişən böyük möcüzətdir. Quran ecazi indi bu ayəyə gəlməmişdən əvvəl mən istəyirəm Quran haqqında bir də ki məsələlərə toxunum. Gözəl olardı, buyurun. Qurani Kərim elə bir kitabdır ki Allah təbarak və təala Qur'anı insanların hidayəti üçün göndərib. Bəzən görsən belə anlayış yaşanır ki, Qur'anda hər şey var, hər nə var. Amma bu anlayış biraz yanlış anlayışdır. Qurani-Kərimdə hər nə var. Qurani-Kərim hidayət kitabıdır. Əlləmə təbə təbaya Əl-Mizanda, Tafsirul Mizanda yazır ki, Qurani-Kərimdə insan hidayətinə lazım olan hər nə var. İndi bu günləri biz Qur'anda hansısa kosmik Məsələn kosmik ya məsələn həssə səmavi bir anlayışı tapıb deyə biləriksə ki Quranda var. Sabah başqa bir də nə məsələ var, o var, həyatda mə Qurani Kərimdə ona işarə olunmayıb. Bizə deyəcəklər, "Bəs bu niyə yoxdur Qurani Kərimdə?" Bəli, çox doğru qeyd etdiniz. Bu gün davamlı olaraq ə, verilən suallardan biridir. Bəli, ona görə də Qurani Kərimdə hər nə var demək düzgün deyil. Allah təala təbəyə -təbə buyurur ki, "Quranda insan hidayəti üçün lazım olan, gərəkli olan hər nə var." Qur'anda tarix var. Qur'anda astronomiya var. Qur'anda həndəsə var. Qur'anda fəlsəfə var. Bunlar hamısı Qurani-Kərimdə var. Amma bu demək deyil Qur'an tarix kitabıdır. Qur'an dastan kitabıdır. Qur'an həndəsə kitabıdır. Bu bu deməkdir ki Qurani-Kərimdə onlardan da bir sıra məsələlər zikr olunub. Amma o məsələlər də sadəcə insanın hidayəti üçündür. Yəni onları Allah gətirib ta ki insanlar hidayət olsunlar bunu Quran haqqında başa düşməyimiz lazımdır. Quran-ı Kərim insan hidayət eləyən bir kitabdır. Yəni o e, gəlinən dəlillər də əslində Quran-ı Kərimin möcüzə bir kitab olduğunu göstərmək üçün verilmişdir. İnsanlar İnsanların hidayəti üçün, kamilləşməsi üçün göndərilən bir kitabdır Quran-ı Kərim. Və Quranın əcazı da budur ki, Quran nazil olmamışdan qabaq Ərəbistanda bir məsələ var idi. Şeir gecələri keçirdirdilər, ədəbiyyat gecələri. Təbii idi, Quran nazil olandıqdan sonra Hz. Rəsulullah (s.ə.v.) Qurani-Kərimin bir neçə ayəsini göndərdi o müsabiqiyə, ədəbi gecə və şeir yarışına. Quranın ilk ayələri İqra bismirabbikəlləzi xəlaq bu ayələr getdi həmen yarışdı birinci yeri tutdu. Təbii idi ki, bundan üstün söz deyən olmayacaqdı və o ayələr o divardan asıldılar orada. Hər il ədəbi gecə olardı. Bu ilin birinci yer tutan ədəbi nəsrinin, mətnin, şeirinin divardan asılardı. Gələn il yenə də müsabiqə olardı. Birinci yeri tutan ondan üstün söz, o götürülərdi bu onun yerinə asılardı. Quran ayəsi ora asılan gündən sonra heç vaxt ordan qopmadı. Çünki ondan üstün bir söz deyən olmadı. Ona görə Quran ayələri həmişə o lövhədə orada qaldılar. Bu Quranun i'cazının göstəricisidir. Qur'an-Kərim'in nə qədər böyük və əhəmiyyətli bir kitab olmasını və ilahi bir kitab olmasını göstəridicidir. Qur'an-Kərim bütün məsələlərə insan hidayəti üçün bir-bir işarə eləməyə başlayır. İmam Sadiq əleyhissəlamın Qur'an haqqında bir hədis var. Həzrət buyurur ki, "İnnelil Qur'ani bət'lən və libətnihi bət'lən ilah səbtə abtun." Bu Qur'anın bir bətni var. Bətn qarnı deyirlər. Daxil, batın. Bir Qur'anın bir bətni var və libətni hi bətlə. Və daxilinin də bir daxili var. Ila səbtə abtun, 7 də nə daxilə qədər, 7 bətinə qədər. Hər kəs Qur'andan öz anlayışı qədərində bəhrələnə bilər. Məsələn, bu müqəddiməni mən arzələdim, ta ki bu ayələri açıqlayanda başa düşülsün. Bəzən görsən kimsə təfəkkürü səthidir təfəkkürü səcit. Həm Qur'anı başa düşmək üçün elm lazımdır. Elmindən əlavə batini paklıq lazımdır Qur'anı dərk eləmək üçün. Bəzi adamlar sadəcə elm ilə və biliklə, savadla istəyirlər Qur'anı dərk etləsinlər, açıqlasınlar. Ona görə gəlirlər bəzi ayələrə yetikirlər, o ayələrdə problem yaşayırlar. Məsələn siz diqqət eləyin Yusuf surəsi 24-cü ayə. Niyə bu gün bəzi adamlar bu ayədən Yusufun mənsum olmadığını istifadə eləyirlər? İddia edirlər ki, Yusuf mənsum deyildi. Niyə 24-cü ayəyə görə? Ayə buyurur ki, "Və ləqad hämmət bihi və hämmə biha." Züleyxa Yusufa meylləldi, Yusuf da Züleyxaya meylləldi. Əgər Allahın burhanı olmasaydı. Bunlar bu cümlələri ayrı tuturlar. Yusuf da Züleyxaya meylləldi. Və burdan bunu çıxarddılar ki, Yusuf meylləliyibsə, meylləldi. Sonra Allahın burhanına görəndə, əgər o burhan görünməsəydi, Yusuf meyllələnmiş halda qalacaqdı və fuhuşa istighfarla ləyizbilə əncam verəcəydi. O giriş ki, əvvəldə arz elədim, o müqəddimə, o giriş bu ayəni açıqlayacaq. Yəni biz Qurani-Kərimi 7 bətni var. Hər kəs öz səviyyəsində o bətnindən bir şeylər əldə edə bilər. Hər kəs onun zahirindən bir ayəni oxuyub düzgün anlamamasa, sonra iddia edə bilməməlidir ki, bu belə deyir. Düzgün anlayardan sonra anlayanlardan soruşmalıdır. Bu ayəni müxtəlif təfsirlər edədilər. Bəzi adamlar gəldi, dedi ki, bu ayədə bu ki, keçir Züleyxa ona meyl elədi. Burada həqiqətən Züleyxa qəsd elədi. İstədi Yusuf'la pis iş ancaq versin və qapıları, pəncərələri bağlamışdı, Yusufu da bir evə dəvət eləmişdi. Bu tam böyük məsələdir ki, bütün insanlar bundan xəbərdardılar bu məsələdən. Dastandır, hadisədir ki, Quran onu nəql edir. Və ummeleyirdi. Bəzi təfsirçilər yazırlar ki, Züleyxa tərəfindən olan bir qəsd idi, meyl idi Yusufa olunmuşdu. Yusuf tərəfindən isə Züleyxaya qəsd və meyl değildi, sadəcə zehnindən keçdi. Bu hər bir bəşərin zehnindən keçə bilər. Bəzi adamlar belə cavab verirlər, amma bu naqis cavabdır. Çünki ayənin birinci tərəfində deyir, Züleyxa pis işə meyl elədi, Yusuf isə fikrindən keçirdi. Meyl eləmədi. Fikrindən keçirtməklə meyl eləmək başqa məsələlərdir. Bəzi insanlar fikrindən keçə bilər. Amma bu ayələrdə fərqi bir ayədə bir dənə həm kəlməsin, meyl kəlməsin, Züleyxa haqqında başqacura açıqlayırıq və Yusuf haqqında başqacura. Bu düzgün sayılmır. Ona görə biz bu təfsiri kənara qoyuruq. Yenə yəni, bu təfsirindən işimiz yox. İkinci təfsirdə gəlib bəziləri deyirlər ki, məsələn, böyük təfsirçilərdəndir, məsələn, Seyid Rıza bizim çoxlu başqa təfsirçilərimiz də var. Bu məsələlərə gəlirlər, belə qələmə verirlər ki, hə, burdakı məqsəd Həmmədən ki, Züleyxa Yusifə meyl elədi. Bundan məqsəd bu idi ki, Züleyxa Yusifi döymək istədi, vurmaq istədi. Seyyid Rəşid Rıza məsələn bunlardır. Çünki eşqdə belə bir məsələ var. Yusuf Züleyxaya aşiq idi, Züleyxa Yusufa aşiq idi. <coughs> Bunlar iddia elirlər belə. Həli. Əlbəttə Yusuf Allahı aşiq idi. Yəni bu iddia da kökündən səhvdir. Züleyxa amma Yusufu sevirdi. Yəni bu tarixdə yazılıb. Bunlar dedilər ki, Züleyxa Yusufə aşiq olduğu üçün Yusufu ələ gətirə bilməyəndə Belə olur. Aşıkc hö sevdiyin ələ gətirə bilmir, başlayır onu danlamağa, ondan küsməyə, onunla dalaşmağa. Sonda da görsən, hətta onu vurur, hətta bəzi yerlərdə ola bilər öldürsün də intiqam almaq üçün. Öz hissiyatının intiqamını almaq üçün görənə gətirə bilmir, onu öldürə də bilər. Belə deyirlər. Və deyirlər ki, bu ki, Quran buyurur: "Züleyxa Yusufə meyl elədi." Burda meyldən məqsəd budur ki, Züleyxa Yusufu vurmağa meyl elədi. İstədi vursun Yusufu və Yusuf da müqabilində Züleyxanı vurmaq istədi, fikrindən keçdi. Bu da bir növ təfsirdir. Amma bu da yanlışdır. Bu nə qədər yayğındır, çünki biz Yox, daha çox yanlış, mi, yanlış, yanlış təfsirdir bu. Yəni bu dəvə, mən istəyirəm sözləri deyim, sonda düzgün bir təfsir var, açıqlama var. Dəli. Yəni bu sözlər alimlər tərəfindən deyilir bir-bir bu məsələlər. Bu Seyid Rəşid Rızanındır məsələn. Bu da Əlminar təfsirində. O da bu iddianı edilib ki, bu vurmaq mənasında idi başqa mənada deyil. Çünki stad da gətirir sözünə. Bilirsiniz, Əbdurəhman Caminin Yusuf Süleykhası var, ədəbi əsərdir. <coughs> Orda deyir ki, Yusuf ki Züleyxaya meyl eləmədi, Züleyxa onu ala gətirə bilmədi, dedi bunu döyün. Saldılar Yusufu bir yerə, bir qula əmr elədi ki, bunu şallaqla. Qul başladı onu şallağının vurmağa. Qul da Yusufu çox istəyirdi. Təbii ki, Allahın höccətidir, hamsı onu çox istəyirdilər. Kul başladı şallığı yerə vurmağa. Dedi, "Gəl yerə vurun bu şallığı." Züleyha onsuzdur, görmür ki, qapının arxasındadır. Səsini eşidir. Şallaq yerə dəysin, <coughs> Züleyha da onun səsin eşitsin. Yerə şallaqları vururdu. 39 şallaq yerə vurmuşdu. Birdən yadına düşdü ki, birdən Züleyha qapını açdı, girdi, gördü Yusufun bədənində qırmançlar, inşallahların yeri yoxdur. Ondu mənim özümü yıxacaq bunun yerinə. Dedi, "Gəl 1-2 dənə də şallaq Yusifə vurun." Qo baxanda görürsün ki, vurmuşam. 40-cı şallağı vurdu Yusufə. Abdurrahman Cami deyir, vuran kimi Züleyxa qapına çat. Cırdı isə, dedi saxla. Elə bil bu şallağı ürəyimin başına vurdun deyir. O qədər ona aşiq olmuşdu. Terilə bir şallağı ürəyimin başına vurdun. Qul deyir ki, xanım, mən elə bir dənə şallaq vurdum Züleyxaya. Da bundan çox vurmuşam. Yusufə bir dənə şallaq vurdum Züleyxaya deyir. Yəni bəzən görsün Züleyxa ondan intiqam almaq üçün onu döydürürdü belə. Zindana salırdı, döydürürdü. Hə. O Seyid Rəşid Rıza da bunu deyir. Ərəmlərdə buna işarə edilir ki, Yusufun necə döydürürdü? Özü də döymək istədi onu. Yusuf yəni ona qarşı çıxmaq. Qarşı çıxmaq, istədi. onun sevgisinə müsbət cavab verməyəndə o istədi bu işi görsün. Amma bu təfsir də düzgün deyil bu ayə üçün. Burada müxtəlif versiyalar irəli gəlir deyillər, çox təfsirlər danışırlar. <coughs> Bir təfsir ədəbi təfsirdir. Bu daha gözəl və açıqlaması mümkün olan təfsirdir. Orda Quran ayəsindəki keçir və ləqət hämmət bihi və hamma biha Züleyxa Yusufa meyl elədi və Yusif də həmçinin ayə belə gedir və ləvla ən raa rə burhana rəbbihi əgər Allahın burhanın görməsi idi. Ləvla kəlməsindən istifadə olunur orda. Ləvla Ləvla ərəb dilində əgər belə olmasa idi mənasını verir. Bir də nə bu ayədə ədəbi cəhətdən bu Ləvla açıqlansa, əgər belə olmasa idi, onda bu məsələ tam açıqlanacaq. Bütün suallar bunun içindədir. Yəni tam aydınlaşacaq ki, Yusuf Züleyxaya meyl elənməyib, meyl etməyib. Yəni Yusufun ismətinə bu ayə heç bir xilal gətirmir, zərər vurmur. Baxın, ərəb dilində bizdə məsələn belə bir söz var. Əgər falan kəs olmasa idi batmışdı elə arasında işlədirdilər də. Mən batmışdım əgər falan kəs olmasaydı. O əgər olmasaydı ərəb dilində olur laula. Əgər olmasaydı. Hə, bir şərt qoyur orda ki, qoyur. əgər bu şey olmasaydı. Əgər bir şey olmasaydı. Hə. Harda laula var bizim qrammatikada da belədir. Harda əgər belə olmasaydı var, onun bir cavabı var. Bir şərtin bir cavabı olmalıdır. Ərəb dilində də laula'nın cavabı var həmişə. Ləvla əgər belə olmasaydı, nə olardı? Belə olardı. Allahın burhanını görməsəydi. Görməsəydi. Siz diqqət eləyin. Əgər belə olmasaydı deyəndə onun cavabını tapmaq lazımdır. İndi ayə deyir ki, "Ləvla an ra'a burhāna rabbih". Əgər Allahın burhanını, Allahın dəlilini görməsəydi, və bunun cavabı ordadır. Bunun bir cavabı olmalıdı. Əgər görməsəydi nə olardı? Ləvla-nın cavabı nəmişə qrammatikada alimlər axtarırlar. Bizdə də danışanda mən deyirəm, əgər belə olmasaydı dayanıram. Sən deyirsən, nə olardı əgər elə olmasaydı? Bunun cavabını ver sözün. Şərti demisən, nəticəsini saxlayırsan. Ərəb qrammatikasında laulanın cavabı 3 formada gələ bilər. 3 cürə laulanın cavabı gəlir. Deyir, bir yerdə məsələn deyir, laulak la ma xalaktul aflak. Bu zahir aşkarda cavab gəlir. Deyir ki, ey mənim resulüm Allah deyir, əgər sən olmasaydın Laulaka, əgər sən olmasaydın, lamə xalaktul əflok. Əfləki yaratmazdım. Aləmləri yaratmazdım, fəläkləri yaratmazdım. Deməli, Laulaka-nın cavabı açıq gəldi. Laulaka lamə xalaktul əflok. Əgər sən olmasaydın aləmi yaratmazdım. Açıq cavab görsəndidə. Hər yerdə Laulanın cavabı olmalıdı, amma cavab 3 formatda gəlir. Bir yerdə açıqdır. Məsələn, 2-ci xəlifə deyir ki, Ömər ibn Xəttab. Deyir, Laulā 'aliyun la halakal Ömər. Əgər Əli olmasaydı Ömər ibn Xəttab elmindəryasında batardı. Əli onu necat verdi. Ləvlakə ləvla Əliyun lə hələkəl Ömər açıq gəlibdə cavabı. Ləvla əgər Əli olmasaydı nə olardı? Nəticəsi də ki elmindəryasında məhv olardı. Qərq olar, olardı onlar. Siz baxın, hər yerdə ləvla gəlirsə cavabı gəlməlidir. Bəzən cavab aşkar gəlir. Bəzən isə cavabı gizlənir ləvla olanın. Məsələn deyir ki, əgər mən sənə yardım etməseydim, sən çətinlikdə olardın. Ərəblər də bunu işlətdilər, deyir əgər mən sənə yardım etməseydim, da ardın demirlər. Və dün sonra onun ardın özün gətirirsən. Deyirsən ki, ha hə, bu dayanıbsa, bunun ardında bir hazf olmuş, silinmiş bir məfhum var. Bu da bir formada olur. Bir formuda lovlanın cavabı lovladan sonrakından ki məsələn deyir ləvla an raa burhan rəbbihi əgər Yusuf öz Allahının dəlilini görməsəydi ki sonra gəlir də ləvladan sonra gəlir deyir bunun cavabı qabaqda olur özündən qabaqda olur özündə ləvladan qabaqdakı mənanadan kəsb olunur əldə olunur biz deyirik ki ləvla an raa burhan rəbbihi əgər Allahın burhanını görməsəydi nə olardı Yusuf məylləliardı qabaqda gəlib cavab. Bəli. Nəticə mənası necə olur? Yəni Allahın burhanın gördü və meyl eləmədi. Bəli. E, yəni e, bu dediyinizdəsə digər dillərdə də eyni şey var. Ya əgərdən sonra da gələ bilər cavabı, öncə də öncə gələ, də də gələ, də gələ gəl. bilər. Bəli, bir çox dillərdə var. İndi mələ. məsələn bu ki, deyir, əgər belə ol Allahın dəlilin görməsəydi, cavabı qabaqda gəlib, onda Yusuf Züleyxaya meyl eləyərdi. Mənası budur ki, Allahın dəlilin gördü və Züleyxaya meyl eləmədi. Yenə yəni, Allah ona öz burhanının, öz dəlilinin göstərdi və onu meyl etməyə qoymadı. Bilirsiniz, bəzən Allah təbərək və təaləyə sığınmaq lazımdır bütün məsələlərdə. İndi bu mötərizə arası bir cümlədir tamaşaçılarımıza da arz edəyəm hamımıza da. Bəzi məsələlər var insanın öz əlindən xarici. İnsan onda da Rəbbindən köməkliyi istəməlidir. Bizim bir şahid dəstəyi evimiz var. Allahla dəstəyi günahı kəbirə, böyük günahlar kitabın yazıp Sonra Qalbi Səlim yazıb. Yəni çox böyük axlaqi kitablar yazıb, özü də irfan əhli olub. Onu terror eləmişdilər. Müştəid idi. Böyük müştəidlərdən idi. Terror elədilər, şəhid oldu, dünyadan getdi. Müstəhabdır insan özü üçün ölümündən qabaq kəfən hazırlasın. Bəli. Ayətullah dəstəyi özünə kəfən hazırlamışdı. Kəfənin də 3 dənə forması olar da, bir qəmis olar, bir mezərr olar, bir də sərtəsər olar. 3 dənə parçadır kəfən. Ayətullah dəstəyi ilə cümə günləri müstəhəbbə riayət edirdilərdi, bəzən bu kəfəni giyərdəyinə. Evəhli da ailəsi uşağı görərdilər atalarının. Bu kəfəndən əlavə bir də nə parça var idi. Kəfənin 3 parçası olur, amma orada da bir də balaca parça var idi. 4-cü bir, bir, bir parça var idi. Adətən evəhli soruşurdular, uşağa bu kəfənin 3 dənə parçasını bildiyib, bəs bu parça nədir? O günürdü. Suallara cavab vermirdi. Zaman keçir Ayətullah dəstəyibi vururlar bir küçənin başında atla dəstəyibi vururdular və vətəni parçalanır, parçalara bölünür. Sonra kəfənin gətirdilər evdən, yığırlar kəfənlərin arasında dəfn edirlər atla dəstəyibi. Dəfn olundandan sonra yenə həmən parça evdə qalır o artıq parça. Harda ki vurmuşdular atla dəstəyibi, həmin qapının bir qapının ağzında vurmuşdu. O qapıda bir yaşlı xanım yaşayırdı. O xanım axşam yatır yuxuda görür atla dəstəyibinin yuxusuna gəlir. Deyirsiniz, sizin həyatınızda mənim bədənimdən bir parça qalıb. Kəfənimdən də bir parça evimdə qalıb. Uşaqlarım odan o kəfənimin parçasını gətirsinlər, bədənimin parçasını ona qoyub dəfn eləsinlər yanımda. Orda hamısı başa düşür ki, bu niyə artıq bir parça almışdı kəfəndən. Bu özü Qabaqzadənin bu hadisələri dərk eləmişdi. Yaşırdı. Yəni belə bir şəxsiyyətdir. Hə. Bəsirətli, açıq bir şəxsiyyətdir. Bu şəxsiyyətə sual verildilər. Deyilir, birdən-sən bir naməhrəmlə bir otaqda olsun. <coughs> və o səni vəsfəsə eləsə pis işə. Neynə yersən? Deyirəm, Rəbbimə sığınaram. Deyirəm, mən bu işi görmərəm, etmərəm. Deyirəm, mən sığınaram Rəbbimə. Bəzi adamlar var, deyirəm, mən falan günahı eləmərəm. Kimsə bir günah eləyib bu danışanda özün çox <coughs> yuxarı görür və deyir ki, mən heç vaxt o günahı etmərəm. Bu əslində təcəbbürdən irəli gəlir. Hz. Tamerellesan buyurur ki, o bir nəfsi xəstəlikdir. Hz. Tamerellesan buyurur elə ki sən dedim mən heç vaxt da bunu etmərəm. Şeytan bütün işin gücün buraxacaq, düşəcək sənin üstün və onu sənə etdirmə səyl çəkməyəcək. Ona görə bizdən istənilir ki, biz həmişə Rəbbimizə sığınaq. Yusuf da Rəbbinə sığındı. Yusuf Rəbbinə artıqla dəstəyib onu deyir. Deyir, "Ney niyəyirsən?" deyirlər. Deyir, "Mən Rəbbimdən istimdad eləyirəm, ondan köməkliy istəyirəm." ona sığınaram. Yusuf Rəbbinə sığındı, Rəbb-i də ona bürhanı göstərdi, dəlili göstərdi və sonra Yusuf o məsələlərdən xilas olundu. İnsan Rəbbini unutmamalıdır. Bütün məsələlərdə Rəbbə sığınmaq lazımdır. Bu yaxında bir şey oxuyurdum, Bu, Pakistanda doktorlardan, professorlardan birinin həyatında oxuyurdum. Bir nəfər adamdı, Hüseyni familiyasıdır, İshan Hüseyni. Doktordur, xatirələrini yazır. Yazır mən bir gün gedirdim bir şəhərə konfransa. <coughs> Gəldik deyir, samolyotla uçduq, uçaq qalxdı. 1-2 saat, 3 saat uçmuşduq. 3 saat yarım, 4 saat yolumuz var idi. Çox səmada ildırımzad, qığılcım, aləm dəydi bir-birinə tufan qalxdı. Elan elədilər ki, uçaq gedə bilmir və enməlidir yaxın havaalanlarından, hava limanlarından birinə. Biz Əndüybədən bir şəhərə bizi düşürtdülər. O konfrans da mənim üçün çox həyati bir konfrans idi. Mən orda iştirak eləməli idim, deyir. Gəldim, düşdüm havaalanında, oradan da maşınla gedəcəyim şəhərə ki, konfrans ordadır, o havaalanından 6 saatlıq yolum var idi. Baxdım, gördüm uçaq da yoxdur, mən gedə bilməyəcəm, gərək maşınla gedim. Bir dənə maşın kirarladım orda. Oturdum, dedim maşınla gedim, qaydaram, yenə maşını burda qoyaram, uçağa minərəm, qaydaram burda. Getəndə deyir, maşınla gəldim bir yerə çatdım konfrans olan şəhərə bir 2 saat falan qalmışdı. Hökəm bir tufan oldu. Yağış oldu, aləm dəydi bir-birinə. Gördüm ki, göz gözü görmür, getmək olmur. Maşınlar biri düşüb yolun qırağına, hərə birə hərəkət eləmək olmur. Bir kəftə bir dənə daxmanın köhnə bir ev var idi. Sürdüm evin həyətinə, qapını döydüm, bir dənə qadın açdı. Yaşlı bir qadın idi. Dedim, mən burda qalmalıyam da gedə bilmirəm girdim, qadın evində olan nemətlərdən gətirdi, qoydu məsə. Gördüm qadın çox ağlıya-ağlıya Quran oxuyur, namaz qılır, ibadət eləyir. Və bir də nə beşiydə bir körpə var. Körpəni yelliyə-yelliyə ancaq dua eləyir, Quran oxuyur. Terona dedim ki, siz yaşlı qadınsınız, bəs bu körpə beşiydə olan uşaq kimdir? Dedi, bu mənim nəvəmdir. Bunun atası və anası rəhmətə gediblər. Həm atadan yetimdir, həm anadan yetimdir. Bunu mən saxlayıram. Qarın da yaşı biraz çoxdur, amma xəstəliyi var deyə mən inkişaf eləyə bilmir. Bu yaxında olan həkimləri də gəzdirmişəm, bunu ələc eləyə bilmirlər. Hamısı da mənə deyir ki, ancaq buna professor İshan Hüseyni baxa bilər. O bunu müalicə eləyə bilər. Mənim də maddi durumum icazə vermir. Mən eləyə bilmirəm gedim İshan Hüseyni tapım və uşağımı ona göstərəm, onun qəbuluna düşüm, o da professorsdur. Və həmişə də dua edirəm, Allah mənə bir qapı açsın. Ona görə buna layla deyəndə Quran oxuyuram, ağlayıram ki, Allah mənə üçün bir qapı açsın. İshan Hüseyni deyir, o, mənə bu sözləri danışanda mən özüm başladım ağlamağa. Deyir, dedim ki, sənin duan qəbul olundu. Sənin Rəbbün ki, sən ondan kömək istəyirdin. İshan Hüseynini 2000 metr yuxarıdan qığılcımların vasitəsilə havalanı endirdi. Onunsonra onu bir araba, bir maşın kiralatdırıb gətirdi sənin qapıva qədər. Yağışlarla, boranlarla sənin qapıva saldı. Buna xatir bunlar elədi ki, sənin duanı eşidmişdi. Sən ondan başqa heç kimdən kömək istəmirdin. İnsan hər halda Rəbbinə sığınmalıdır. Bəli, Allahdan, istəməli, Allahdan iş, istəməli. istəməlidir, Allah bizə qorumasın. Əhləbeytdən köməkliyi istəməliydi, onları vasitə Bəli. qərar verməliydi, peyğəmbərlərdən istəməliydi. Bu sığınmaqlar Yusufu nicat verdi. Və insan eşqi düzgün tanımalıdı. Bunu da vurgulasık tam yerinde bir Bu bu <laughs> sohbetimize devam eleyeceğiz ama e, kısa bir araya ayrılmalıyız yapacağız. Ben de, de. inşallah. <laughs> Aziz kısa bir reklam fasilesine ayrılır. Reklam fasilitesinden sonra yeniden sohbetimize devam edeceğiz. Təşəccülatlar, reklam fasiləsi sona çatdı. Söhbətimizə qaldığımız yerdən davam edirik. Hacı buyurun söz sizdə. Belə fikrimi tamamlayım inşallah Bəli. keçəri növbəti suala. İnsanlar bu daxili bir sevgi məsələsi var insanlarda. İnsan gəlir bu sevgini düzgün yönəldir. Yusif surəsinə baxın əvvəlində. Yəni, yaxşı olar ki, tamaşaçılar bu surəni oxusunlar ərəb dilində Quran-Kərimdən oxunsun. Əslində bilinən bir hekayədir, də Quran-Kərimdən oxunsa daha gözəl olar. Daha gözəl olar. Bir də məsələn Yusuf surəsinin özünün oxunmağın insanın həyatında təsiri var. Hətta deyirlər insanın siması gözəlləşər, nuranələşər, ruhiyyəti təzəllənər, insanı mənəvi cəhətdən kamilləşdirər. Quran buyurur ki: "Və nəhnu naqussu əleyke əhsanəl qisas" biz dastanların ən gözəlinisizin danışırıq Yusuf surəsində. Yəni çox önəmli surələrdən biridir. Burada insana öyrədir ki, insan eşqin nəyə yönəldilməlidir. Və baxın, sonunda ilahi eşqdən danışılır. Bütün eşqliklər hamısı əlmecazi qən taratul həqiqə. Bu sevgilərin hamısı həqiqi sevginin bir nümunəsidir. Bəzən görsən insan sevgi daxil də var axı, Allahı sevmək içindir bu Bə. sevgi. İnsan bunu düzgün yönəldmir. Düzgün yönəldilməyəndə gedir başqa yerlərdən baş çıxardır. Görürsən, biri bir də nə məqamın sevgisi ilə yaşayır. O işdən onu çıxardandan ki mürəif partdır ödür. Bir də nə vəzifə veriblər, vəzifədən çıxardandan ki mürəif partdır ödür. Biri pulun hərisidir. Var dövlətin hərisidir. Yığır, birdən birdüb iflasa uğrayanda, birdən əlindən pulu gedəndə bağırsaxtdır ödür. Məsələn bir görürsən bir dənə xanımın hərisidir, bir dənə xanımın aşiqidir, bir dənə xanıma vurğun olub, yo mən onu almasam gedib intihar edəcəm. Bunlar hamısı mənfur sevgilərdir, bəyənilməmiş sevgilərdir. İnsan daxilində sevgi Allah'a yönəlməsin qoyub. Görsən Leyli məzmununda danışır Füzuli Nizami sonda deyir ki, bunlar hamısı Allah tərəf getməkdir. Yəni Mövlanaca buyurur ki, ölümsüz aşiq istəyirsənsə, ölümsüzə aşiq ol. Aşiq ol. Bən yəni ondan başqa bir yolu yoxdur. Gələy gedəsən Rəbbincə məmalədir. Hamısının hə, hə, bir sonu var. Hamısının bir sonu var. Ümumiyyətlə bu vüsal bu məcazi şəhvətlərinin mətfənidir, məzarıdır. İnsan ki aşiq olur, hələ gətirəndən sonra görür ki heç bir şey yox imiş. Bir pula hə. istəyir. Allah yətrən zürür mənasız bir şeydir biri. Hər nə. Amma Allaha sevgi, Allaha eşq insanı daha da ucaldır. Aşiqi daha da zövq verir aşığa və mənəviyatı kamilləşdirir. Füzuli də yazır, Nizami də yazır. Bularımızın bir Füzulidən keçir Leyli Məcnununu yazandan sonra yazır. Məndə Məcnundan Fuzun aşiqliyi istedadı var. Aşiqi sadiq mənəm. Məcnunun ancaq adı var. Niyadir bu sözdür. Məcnun bir dənə xanım aşiq olmuşdur Leylaya. Leylini sevirdi. Ə. Amma məndə Məcnundan Fuzun aşiqliyi istedadı var. Məndə Məcnundan əfzum daha çox aşiqliyi istedadı var. Aşiq-i sadiq mənəm, həqiqi aşiq mənəm, çünki mən Rəbbimi sevirəm. Məcnunun ancaq adı var. Ona belə-belə yazdım ki, onun bir adı qalıb tarixdə. Fuzun eşq məndəd, əfsun eşq məndəd Füzulidir. Hamısı yazıblar bu sözləri. Bəşəri isteyirlər, yönəlsinlər həqiqi eşkə. Quran Yusuf surəsində bu məsələləri danışmaqla istəyir desin ki, burda gicəlib qalmayın. Züleyxada, Yusufda həqiqi eşk. Həqiqi Allaha aşiq oldum. Axırda Züleyxada da gəlir Allaha aşiqdir. Yenə yəni, istəyir bizə başa salsın ki, həqiqi məşruquz od. Şəhriyar da deyir ki, Məznun ilə mən məktəbi eşkiçirə oxurduq. Mən müsəffi xətm etdim, o Vəl Leylidə qaldı. Dərbiz oxuyurduq eşq məktəbində məcnunla. Mən müsəffi xətm etdim. Müsəffə yəni səhifələr, kitab, Quran. Dir mən Quranı xətm elədim, o isə Və Leylidə qaldı. Quranda o surə var Və Leyli izə yaxşa. Dir Və Leylidə qaldı. Tutdu bir dənə Leylanı bu dünyada. Mən bu həyat müsəffəmi xətm elədim, Rəbbimə çatdım. O tutdu bir dənə Leyladan qaldı ordu. Bir gündə eşitdim ki, düşüb çöllərə məcnun Şəhriyar də gördüm düşüb çöllərə əcəb aləmə vəlvələ saldı. Öz ləylisi ilə əcəb aləmə vəlvələ saldı. Ərəb bir şey yazıb. Bir dəfə də yazmışdım məndə. İndi qızma qara eləmişdim bir dəna. Deyir məcnun ilə mən bir qara sevdanı gəzirdik. Tapmaqdan öçür çara biyabanı gəzirdik. Biz bir neçə müddət belə avarə dolandıq. Zülmət gecələrdə quru səhranı gəzirdik. Yaldı qecəsi idi. Qey söz Leylini gördü. Leyla arabca gecə deməyidir də. Hə. Leyli yəni mənim gecəm. Deyir bu arab ismidir. Yəni gecədir mənası. Çoxu bilmir bu adın bəs necədir mənası. Bu arab ismidir. Yəni gecədir mənası. Yaldı qecəsi ilin ən uzun gecəsidir. Biz də qarpız yeyilirlər o gecədə, ilin ən uzun gecəsi. Ədəbiyyatda da o gecəyə aşiqilər gecəsi deyilir. Aşıqlar o gecə yatmazlar. Səbəhə kimi. Səbəhə kimi öz məhbuqlarının sevgisi ilə gözləyirlər. Bəli, bir şair də bucür buyurur ki: Mən yoldaş oldum məcnun ilə eşq yolunda, o çatmadı mənzil başına səhrada düşdü. Səhrədə düşdü. Deyir, məcnun ilə mən indi biz bunu gəldik, gəldik, axırda deyir, yaldız gecəsi idi. Yəni onun uzun gecə idi. Aşıqların gecəsi idi. Qey söz Leylini tapdı. Məcnun qeystədə öz gecəsini tapdı, hə. öz Leylin. Sonra belə zənn etdi ki, Leylanı gəzirdik. Onu görəndən sonra dedi, axtardığım bu idi. Gər sirrimi açsaydım ona, dərk eliyərdi. Leylanı deyil, Yusifə Zəhranı gəzirdik. Gər ona danışsaydım mən, o da başa düşərdi ki, bu eşq bizə Leyli isim verilməyib. Bu Yusifə Zəhranın, Zəhranın Yusifinin eşqidir bu eşq. Farez yaranan vaxtı bu alam əzəlində əvvəldən kimi alam yarandı, ruhlar yığışıb Mehdi evə Allahını gəzirdik. Biz hamımız yığılmışdı Mehdi eşqinə bu səhralara düşmüşdük. Hərə bir yerdə o eşklə özünə Allatdı, azdırdı. Hə. Amma eşq həqiqi eşq Allahın vəlilərinə və Allahın özünə olan eşqdir ki, Yusuf surəsində bunun bariz nümunəsidir. Bəli, hə hazır növbəti sualuma keçmək istəyirəm ki, ayədə buyrulur ki, əgər Yusuf Allahın burhanını, dəlilini görməsəydi. Bəl. Burada ə, bu burhan nədir, bu dəlil nə idi ki, Yusuf gördü və bundan vaz keçdi? Bəli, burada da müxtəlif versiyalar var təfsirçilərə görə ki, Yusuf nə gördü, dayandı? Yusufu saxlayan amil nə oldu? Hansı işi nəsə göründü gözünə də? Bəzi təfsirçilər yazırlar məsəl əhlisindən böyük təfsirçilərindən Yazılır ki, Yusuf'un orada mukaşifə olundu. Mukaşifə. Mukaşifə, yəni qeybin qapılarının açılması. Ki bir anda Yusuf'un qapılar açıldı və Yusuf gördü ki, Yaqub nəbi Yusufun atası, Hzr Yaqub əla nəbiynə və alayhissalam əlin barmağının ağzına qoyub təhəccüblə və diqqətlə Yusufu izləyir. Çünki Qurani-Kərimdə bizim peyğəmbərimizə də burhan deyilir. Burhan sözü bəzən peyğəmbərliyi mənasında da işlənilir. O ki, "dir o Allahın burhanını görməsi idi." belə eləyərdi. Burhanı gördü. Təfsirçilərin bəziləri yazdı ki, burhan yəni peyğəmbər. O zamanın peyğəmbəri Yaqub idi. Yəni Yaqubu e, gördü. Yusuf gördü ki, atası barmağını ağzına qoyub diqqətlə Yusufu izləyir və deyir ki, "Yusuf bu işi eləmədə." demir, amma baxışı ilə bunu çatdırmaq istəyir. Və Yusuf onu gördüyündən sonra bu işdən vaz keçdi, geri çəkildi. Burhan o idi. Ümumiyyətlə burhan sözünün mənası dəlil deməkdir. Amma hər dəlilə burhan deməzdir. Hər dəlil burhan o dəlilə deyillər ki, onu gətirdiyindən sonra tərəf qanə olur. Bizdə deyirlər məsələn elə bir sözlənin ki, məni iqna elə. İqna etməni məsələn. Məni iqna et ki, mən qanə olum. Da səndən elə soruşmayım. Soruşuram bu işi niyə belə eləmisən? Sən elə bir sübut mənə göstər ki, elə mən bir sübut olsun Be, ki, mən qanə olum. Savab olsun məsəl üçün. O subuta burhan deyirlər. İndi birdən sənələr bir subut gətirsin ki mən qanı olmasam, yarımçıq bir subut olsa, ona burhan deməzdir. Burhan odur ki tərəfi qanı eləyir müqabilində duran tərəf. Buyurur ki Allah ona burhanın göstərdi. Allah burhanı Yusufa göstərdi, Yusuf tam qanı oldu. Yazırlar ki bu burhan ola bilər Yaqubın nəbi idi onun gözünə göründü. Bəzlərdəkindəki bu burahandan məqsəd burda dəldildən məqsəd günahın çirkabının və batininin açılmasıdır. Bu günahın bir çirkli tərəfi var. Bizdə onu hiss eləmirik. Günahkarlar ki o işi görürlər, onun basını görmürlər. Görsələr o günahı etməzdir. Məsələn həzrətdən biri soruşur İmam Baqirə (ə.s.)-dan ki, siz günah edərsinizmi? Bu məsumlardan bəzilərindən soruşulub bu sual. Günah edərsinizmi? Deyir etmək Tirniyə tir siz heç vaxt öz daxilinizdən ifraz olunan murdara meyl edərsinizmi? Nəcisə meyl edərsinizmi? Deyir etmərik. İnsan istəməz ki, murdarı yesin, yəni. nəcisini yesin. İkrah var insanda bundan. Deyir biz günahın batinini görürük. Günahın batini o formadadır. O ki günah zahirdə gözəl görünür. Zina etmək, məşrub içmək nələrsə məsələn. Bunlar zahirdə gözəl görünür, amma o batinində bir ufunət var. Ma'sum o batinin ufunəti görür. O bəli, daxili çirkinliyi bəli, görür. Bu dediyiniz əslində Həzreti Yusuf ə, serialında da belə göstərdilər ki, o anda Züleyxanı bir şeytan şəklində görür səhv etmir. Bəli, bəlisə, o günahın formasıdır. Bəli. bəli, o deyir ki, yəni bəzilər yazdılar. Əlbəttə bu tam qol deyil. Yönündə yəni, ola bilər ki, növdə göstərilsin ki, növ biz üçün hüccət ə, deyil. Amma yəni, onlar açıqlamaq ə, üçün bucələr. Bu tam qoldur. Orda müxtəlif versiyalar var. Bə Versiyaları mən sayıram. Birinci versiya odur. İkinci versiya budur ki, Yusufsin günahın çirkinliyi açıldı. Çirkinlik açılandan sonra Yusuf başa düşdü və uzaqlaşdı bu məsələdən. O dəlildən məqsəd günahın çirkabı idi, çirkinliyi idi. Üçüncü versiya insanı ümumiyyətlə İsmat məqamından uzaqlaşdıran bütün məsələlər Yusuf üçün açıqlandı. Yusuf məsum idi, Allahın peyğəmbəri idi. Və Yusuf üçün açıqlandı ki, sən bu işlərlə ismat məqamından uzaqlaşarsan, nəticələrini gördür. Dünyada və uqbadə şəqavət əhillərindən olarsan, bədbəxtlik gətirəcək bu hadisə sənə, həm dünyada, həm uqbadə. Bu məsələ Yusuf üçün açılandan sonra bu ilahi burhan oldu. Yusufun bə gözünə görə tam qanun elədi Burxan. Bəli, tam bə bə qanun oldu və Yusuf ö məsələlərdən uzaqlaşdı. Sonra buyurdu ki: "Rabbim, əssicni əhəbbu ilayya. İlahi, zindan məni daha sevimlidir." O şeylərdən ki, Züleyha məni onlara dəvət eləyir. Onlara tərəf yönəldir. Bə Hacı növbətsə olma keçsələrəm. E, e, ayənin sonunda bildirilir ki, e, biz onu sirkinliklərdən uzaqlaşdırdıq və o bizim mukhles qullarımızdandır. Bə bə Zəhmət olmasa, onu ifadə etməsin, biz bizim açıqlayardıq, lakin son 5 dəqiqəmiz var, ona görə qısa eləyək. Bəli, müxləs, Bəl, Qurani-Kərimdə müxləs, ixtlas mənasını ifadə edir, ixtlas gəlməsindəndir. Bizdə bir müxlis var, bir də müxləs var. Deyər biz Yusifi borhanımızı göstərib uzaqlaşdırdıq çirkinlikdən. Niyə? Bu, buna görə də ürdü ki, Allah məcbur elədi Yusifin qabağını aldı, görməsin. Dedi Yusif özü qazanmışdı bizim köməyliyimizi o min ibadena al-mukh. Biz onu buna görə qoruduq ki, bizim müxləs bəndələrimizdəndir. Yəni Yusufun hə. özünün bu cəbr deyil. Allah məcbur onu qorumadı. Sadəcə Yusufun bir ömür əməllərinin nəticəsində ki, Yusuf müxləs olmuşdur, müxləsliyinə görə Allah onu qoymamışdı. Yəni Allah sığınmışdı bir ömür boyu. Allah onu qorudu. Allah deyir, müxləs demir o bizim müxlis bəndələrimizdəndir. Deyir müxləs bəndələrimizdəndir. Müxlis yəni ixlaskar. İnsan özü ixlas eləyir. Hədis buyurur ki, mən əxlasəllillah 40 səbəhən yazrillaahu mana bi al-hikma min qalbhi la lisani. Hər kim Allah xatir 40 gün ixtlaslı olsa, Allah onun qəlbindəki hikmət çəkmələrini dilinə cari eləyəcək. Bu hədisdə keçir. İxtlaslı olsa, yəni işə Allah xatırı görsə, Allahı həyatında hazır görsə, bu olur mühxlis. Bu da böyük məqamdır. Mühxlisliyi özü böyük məqamdır. Bir də var mühləs olmaq. Mühləslik məqamı mühxlis məqamından da böyükdür. Ona görə şeytan ki Allaha deyir: "İlahı, mən sənə ibadat eləmişəm, məni ki qapından qovursan, mənə bir icazə ver, mömin qəlbiləri vəsfəsə eləyə bilim." Allah ona deyir ki: "Qiyamət gününə qədər sənə bu icazəni verdim." Şeytan sonra deyir ki: "La ugviyannahum ajma'in illa ibadatak minhumul mukhlasin. Mən onların hamısını düz yoldan sapıdadacam, düz yoldan əyri yola yönəldəcəm. Sən ki mənə bu icazəni verdin, onda mən insanların hamısını əyri yola yönəldəcəm, çaşdıracam, vəsfəsə eləyəcəm." kimlərdən başqa müxləslərdən başqa müxləs hə. insanlardan başqa deməli bu müxləs məqamı bir məqamdır ki şeytan da insanı aldadı bilmir bu məqama çatandan sonra bəziləri Allah tərəf gedir bəziləri isə Allah özü aparır özünə tərəf müxləs o aparılanlardır onlarınca Allah əlindən tutub özünə tərəf aparır onlar Allahın müxləs bəndələridir olaraq şeytan yaxın gələ bilməz baxın islam peyğəmbərinin mərc hadisələrinə ki peyğəmbər mərhaca getdi. Quran-Kərim buyurur: "Subhanallazi asra bi'abdihi". Pak və münəzzəhdir o Allah ki apardı öz bəndəsini. Asra apardı. Demir peyğəmbər getdi Allah tərəf. Deyir aparıldı. Allah onu apardı. O yerdə ki Allah aparır, Allah aparan yerdə şeytan ona müsəllət ola bilməz. Onları ki Allah əllərindən tutub aparır, Onları ki Allah özünə tərəf özü çəkir, onların azma ehtimalı yoxdur. Deyir biz Yusifi qoruduq. Amma belə değildi, biz Yusifi qoruyaq. Innahu min ibanin al-mukhlasin. Çünki o bizim müxləs bəndələrimizdən idi. O özü bunu qazanmışdı ki, biz onu qoruyaq. Özü paklığı ilə, iffəti ilə, isməti ilə bunu qazanmışdı ki, biz ona burxanımızı göstərək və o bu məsələlərdən uzaq olsun. Və Yusifi Allah gözəl simada yaradmışdı. Hamısı dona meyllidirlər. O Füzulinin o sonda bunu dərs eləyim. Füzulinin nə değildim mən sənə mail, sən etdin əqdimiz zail. Mənə tən eliyən qafil səni görəcək. Utanmazmı? Bunu da Yusuf Süleyxaya işarə eləyir Füzuli. Deyərdilər, əzizim Misrin xanım Süleyxə bir dənə qula aşiq olub. Süleyxə bunları yığdı, bunlara bir iti kəsi calət verdi. Bunlar başladılar orada meyvə soymağa. Həmen anda Züleyxa Yusufu daxil elədilər. Hə. Barmaqlarını kəsdilər Quran buyurur. Yusufun gözəlliyini görəndən sonra. Füzullor da Züleyxanın dilindən deyir. Bu qafillər ki onu təhnil edirdilər, dil yarası vürürdülər. Səni görsə u salamadı. "Deil değildim mən sənə məhəl Yusif, mən ki sənə məhəl eləmirdim. Sən etdin əqlimi zail. Sən mənim ağlımı başımdan aldın. Mənə təhnil edən qafil" Mənə dil yarası vuran bu qafillər səni görəcək utanmazmı? Səni görəndə barmaqların kəsəndə utanmadılarmı? Bəli. Həcə bu günkü proqramımız üçün sizə təşəkkürümü bildirirəm. Təşəkkür olunurlar, razı olsun. Əziz tamaşaçılarımız, bu günkü proqramımıza ayrılan saat burada sona çatdı. Sağ olun, gələn görüşlərə dəc.